Toxum istehsalından danışırıq. Əlbəttə, istənilən hədəfə çatmaq üçün gərək Azərbaycan toxum istehsalını öz hesabına tam olaraq reallaşdıra bilsin. Bu nə dərəcədə mümkündür və biz bunu nə qədər edə bilirik? Eyni zamanda Azərbaycanın toxum tələbatı tam olaraq necə ödənir? Çox sağ olun. Çox önəmli bir sual verdiniz. Çünki bu sual hər vaxt, yəni prioritet sual hesab olunur Kənd Təsərrüfatı Nazirliyində, Kənd Təsərrüfatı sahəsi üzrə. Mən sizə bildirmək istəyərdim ki, əvvəla bu suala cavab verməmişdən öncə istərdim ki, bir balaca bu toxumçuluq və toxuma dair bir balaca giriş verim ki, yəni bu sahədə məlumatı olmayan, yaxud bu kənar sahənin adamları üçün daha belə deyək, başa düşülən olsun. Əvvəla biz hamımız bilirik ki, yəni toxum strateji məhsul hesab olunur. Və əgər toxumçuluqda toxum istehsal olunursa toxumçular tərəfindən, demək toxumçuluq sahəsinin özü də strateji sahə elan olunur. Və bildirmək istərdim ki, bu toxumçuluq nədir? Bunun izahını verim, sonra keçək sizin sualınıza. Olar mı? Əlbəttə. Deməli, toxumçuluq kənd təsərrüfatı bitkilərinin, istər meşə, istər bəzəkli bitkilərin çoxaldılması üçün nəzərdə tutulan toxumun istehsalı, tədarükü və istifadəsini elmi əsaslara, arutenki qaydalara və təşkilatı tədbirlərə əsaslanan bir sistemdir. Yəni, toxumu heç cür götür, körtəbir surətdə toxumu səpkə, mən toxum alacaq, bu mümkün deyil. Əvvəla, bunun üçün aqrar, deməli, Kənd Təsərrüfatı Nazirliyində Aqrar Xidmətlər Agentliyi tərəfindən çox ciddi formada nəzarət olunur. Həm toxumun səpilməyini vaxtı onun fungisitlərlə dərmanlanması, çünki fungisitlərlə dərmanlanır ki, bu toxum gələcəkdə zərər vericilərə sirayət olunmasın, müəyyən xəstəliklərə müəyyən müddət ərzində sirayət olunmasın və eyni zamanda sonradan da artıq bunun nə dərəcədə yəni yabancı bitkilər alağa sirayət olunub ya yox, bu aqrotenk qaydaları əməl olunub ya yox, bunlar aprobatlar tərəfində gəlir, yoxlanılır. Və o ki, qaldı ki, sizin toxum özü nə deməkdir, bunu da izah edeyim. Bunun bir gözəl bir tərifi var. Toxum, deməli, sortun təkrar istehsalı üçün nəzərdə tutulan bitkilərin generativ və vegetativ orqanıdır. Generativ deyəndə toxum nəzərdə tutulur, vegetativ dedikdə isə kök, yumruları, soğanaq, ştil, çilink və tink nəzərdə tutulur. Biz bilirik ki, təbiidir ki, Azərbaycanda bir nömrəli vəzifə budur ki, mümkün qədər toxuma, ölkənin toxuma tələbatını yerli istehsal tərəfindən ödənilsin. Amma bizim hamımıza bilir ki, çox təəssüf ki, yəni bu yerli istehsal hesabına ödənilmir. Biz haradasa təxminən bir 35% civarında biz xarici ölkələrdən toxuma ehtiyac olur ki, elit toxumlar gətiririk, birinci repuz toxumlar gətiririk ki, bütün toxumçuların tələbatını ödəyə bilək. Yalnız biz haradasa 65-70% civarında öz Azərbaycanın toxumçuları hesabına, yəni ölkənin təminatını təmin edə bilirik. Afər bəy, toxumçuluğu inkişaf elətdirmək üçün, məhsullar toxum növlərini yaratmaq üçün Azərbaycanda yeni müəssisələrin yaranmasına ehtiyac var. Yəni, bunsuz təbii ki, olmaz. Yeni müəssisələrin yaradılmasından danışırıqsa, yaxın gələcəkdə bu baxımdan nə gözlənilir? Simullaşdırıcı hansı addımlar atıla bilər? Ümumiyyətlə, ehtimal varmı ki, yeni müəssisələr və onların sayı artırılsın? Aha. Deməli, mən siz nəzərinizə çatdırmaq istəyirəm ki, hal-hazırda Kənd Təsərrüfatı Nazirliyinin şəhadətnaməsi əsasında təxminən 300-ə qədər fiziki və hüquqi şəxslər toxumçuluq fəaliyyətlə məşğuldurlar. Amma bunların bir çox əksəriyyəti, yəni fiziki şəxslərdir. Fiziki şəxslər isə, belə deyək ki, düzdür, bunu Kənd Təsərrüfatı Naziri hər vaxt çalışır ki, onlar yüksək məhsul toxum istehsal eləsinlər. Amma ən əsas toxumun, yaxşı keyfiyyətli toxumun istehsalı həmin istər fiziki şəxs olduğu, istər hüquqi şəxs olduğu, onların maddi-texniki bazasından çox şey asılıdır. Belə ki, biz hamımız bilirik ki, indi hal-hazırda, yəni
innovativ texnologiyaya əsaslanan texnikalar var. İnnovativ əkim metodları var. Və bunu da təbiidir ki, böyük, iri, hüquqi şəxslər olan təsarrufatlar, firmalar, bunlar daha çox öhdəsindən gəlirlər. Çünki bunların maddi texniki bazası artıq təchiz olunub, təmin olunubdur və maliyyə imkanları da daha genişdir. Təbiidir ki, bu elə keçən ilin özündə də Ağrar Xidmətlər Agentliyi də deməli toxumçu fiziki şəxslərdən təmin tələb edirdi ki, mütləq və mütləq respublikanın müxtəlif regionlarında toxum təmizləyən makinalar, yəni zavod deyərdim mən bunlara, yüksək texnologiyaya əsaslanan vardır, tikilibdir bir neçə regionlarda və qoy həmin fiziki şəxslər, hansı ki maddi texniki bazası biraz zəifdir, toxumlarını gedib orada istehsal eləsinlər ki, oradan yüksək keyfiyyətli məhsul əldə edə bilsinlər. Çünki orada həmin zavod həm dərmanlayır, həm kalibrovkanı aparır və 50 kilo kisələrdə onları hamısını doldurur və etiketi vurulmaq şərti ilə də ağza tikilir. Və Rəhman bəy, bunu çatdırmaq istərdim ki, elə sizin nəzərinizdə, tamaşaçının nəzərinə ki, bizdə yüksək maddi texniki bazası olan toxumçuluq firmaları, kompaniyaları biraz azlıq təşkil edir. Azlıq təşkil edir və indi artıq qarşıya məqsəd qoyulmuşdur ki, iri müəssisələrin yaradılması daha çox köməkli olunsun ki, onların maddi texniki bazası imkan versin ki, yüksək məhsulları toxum istehsal eləsinlər. Və bir şey də demək istərdim ki, həmin maddi texniki bazası yüksək olan toxumçular, yəni hüquqi şəxslər, onlar eyni zamanda pivot sulama deməli aparatları gətirib quraşdırırlar öz sahələrində və pivot sulama nəticəsində də adi dədə-baba qaydası ilə desək, yəni vəhşi sulama, dədə-baba sulama qaydası ilə deyəndə orada alınırsa orta səviyyədə 30-35 sentner, amma pivot sulama altında isə alırlar 60-70 sentner və bunun özü də artıq iki qat məhsullara nail olmaq deməkdir. Bunun özü də artıq yəni ölkənin ərzaq proqramına, təhlükəsizlik proqramına öz töhfəsini vermək deməkdir. Afər bəy, əlbəttə, ölkədəki ərzaq təhlükəsizliyini tam təmin etmək üçün ölkəmizə digər ölkələrdən elit toxumlar da gətirilir. Siz az əvvəl öz fikirlərinizi ifadə edərkən bu məqama da yer ayırdınız. Elit toxumlar digərlərindən nə ilə fərqlənir və məhsuldarlığı daha mı yüksəkdir onların? Çox gözəl sual verdiniz Fidan xanım. Deməli, mən istərdim ki, bu elit toxumun özü nədən yaranır? Buna da bir aydınlıq gətirim ki, elə tamaşaçılarımız üçün də aydın olsun. Ən əvvəl, yəni burada, deməli, elit toxumdan qabaq artıq burada 3 proses var ki, onlar baş verir. Yəni, artırma deyilən bir termin var toxumçuluqda. Yəni, orada hər hansı bir toxumu gətirirlər və onu səpirlər, onu artıq hal-hazırda belə deyək ki, əkinçilər, toxumçular əkirlərsə 1 hektara 220 kilo ilə, amma onu 100-120 kilo ilə səpirlər 1 hektara. Nəyə görə? Çünki onun ara məsafəsi geniş olsun və torpaqdan lazımı olan qədər qida maddələrini sorsunlar və onu artıq sonradan həmin təsarrufatın içiləri, təbii ki, mütəxəssis başda olmaq şərti ilə ən yaxşı sümbüllərini gəlib onu hamısını qırırlar, yığırlar və gətirirlər. Onu artıq əkirlər və alırlar orijinal toxum, həmin toxumdan. Orijinal toxumu əkəndən sonra, orijinal toxumdan isə artıq onu artırmaqla alırlar super elit toxumu. Super elit toxumunu isə artırmaqla. Özdə orijinal toxumu orijinatorun bilavasitə onun nəzarəti altında bunlar olur ki, yəni orada başqa bir yəni kənar qaçma halları baş verməsin. Mütləq aqrotexnik qaydada olmalıdır. Ona nəzarət edir. Super elit toxumu orijinal toxumdan alandan sonra super eliti artırmaq şərti ilə alırlar elit toxum. Artıq elit toxum isə artıq bunu ən çox alırlar deyək ki, daxildə, ölkə daxilində əkinçilik institutu var, aqrar elm mərkəzi var və əkinçilik institutunun aqrar elm mərkəzinin rayonlar üzrə, regionlar üzrə onların filialları var. Yəni, elmi təcrübə stansiyaları var ki, yəni orada artırmaqla super elit toxumunu, orada elit toxumu alırlar və elit toxumu alandan sonra Kənd Təsərrüfatı Nazirliyi səviyyəsində, nazirin iştirakı ilə
Onlar ölkədə olan toxumçulara hər kəsin öz nə qədər torpağı varsa əkin üçün yararlı. Ona nisbətdə bölünür. Amma buna baxmayaraq, elit toxumu Azərbaycanda heç də kifayət qədər olmur və bütün toxumçular hər il deyirlər ki, mənə az düşür, mən biraz çox istəyirəm və bunun qarşısını almaq üçün bizim deməli biz məcburuq ki, qonşu ölkələrdən, ələxüsus da Rusiyadan elit toxumlar gətirək. Yəni keçən ildə elit toxumlar gəldi, Rusiyadan ən çox gəldi elit toxumlar. İstər buğda toxumları, istər arpa toxumları və təbii ki, bunları istər həm hüquqi şəxslər, həm fiziki şəxslər gətirə bilirlər. Eyni zamanda toxum fondu tərəfindən də gətirildi. Amma biraz toxum fondu tərəfindən çox az gətirildi. Digər hüquqi şəxslər və fiziki şəxslər də artıq məcbur olurlar ki, onlar da gedib elit toxum gətirsinlər ki, özlərinin lazım olan tələbatını ödəsinlər. Afər bəy, biz elit toxumun idxalından danışdıq, xüsusən Rusiyadan bunu idxal edirik dedik, amma söhbət təkcə elit toxumdan getmir. Digər toxum növlərinin də idxalından danışmalıyıq. Əgər idxal edirsə biz, hansı ölkələrə üstünlük veririk və hansı ölkə toxumları Azərbaycana gətirilir? Deməli, mən sizin nəzərinizə çatdırım ki, ən çox o elit toxumlar ölkəyə gətirilir ki, onlar artıq gətirilib, sort sınaq məntəqələrinə verilibdir, orada sınaqdan keçirilibdir və Azərbaycanın iqliminə onun uyğun olub-olmamağı yoxlanılıbdır və bundan sonra özünü göstəribsə, artıq düşür dövlət reyestr kitabında qeydiyyata düşür və qanunla da yalnız o toxumlar icazə verilir ki, həmin gətirilən, xaricdən gətirilən elit toxumlar dövlət reyestr kitabında qeydiyyatda olsunlar. Çünki kimsə gedib, deyək ki, hər hansısa bir, istər fiziki, istər hüquqi şəxs gedib, hansısa bir başqa elit toxum gətirər, o dövlət reyestr kitabında qeydiyyatda yoxdur, sos sınaqda qeydiyyatdan keçməyibdir və gətirib əkər və bu özünü göstərməyə də bilər. Çünki sınaqdan keçirilməyibdir və bu artıq fermerin özündən böyük maddi ziyan vura bilər. Buna görə də mütləq və mütləq Kənd Sıra Nazirliyi tərəfindən və Qida Təhlükəsizliyi Agentliyi tərəfindən belə bir nəzarət var ki, mütləq dövlət reyestr kitabında qeydiyyatda olan elit və birinci reproduksiyalı toxumlar xaricdən gətirməni icazə verilsin. Əlbəttə, ölkəmizdə dağlıq, dağətək, düzən, aran əraziləri var. Buna uyğun olaraq bu toxumların sortları necə seçilməlidir? Bununla məşğul olan şəxslər kifayət qədər peşəkardırlar mı? Yəni, bilirlərmi ki, bu ərazidə sözgədən sort toxum əkilə bilməz? Bu toxum israfçılığına yol verə bilər sadəcə? Bəli, doğrudan da burada, deməli, Azərbaycanda yəni dağlıq və dağətəy zonalar var və eyni zamanda aran yerləri vardır ki, düzən yerləri vardır ki, burada toxumun seçilməyində, burada təbii ki, bu mütəxəssislər olmalıdır. Hər bir hüquqi şəxsin, istər fiziki şəxsin agronomu olmalıdır, agronom mütəxəssisi olmalıdır ki, bunun seçilməyində onlar böyük kömək etsinlər, mütəxəssis kimi kömək etsinlər. Misal üçün belə götürək, ta ki, dağlıq yerdə, dağətəy yerlərdə biz bilirik ki, orada su arma mümkün deyil. Ora biz Loril'də dəmiyə yerlər deyirik ora. Yəni, orada yalnız və yalnız qalır yağışın yağmağı hesabına. Yəni, umud qalır ki, yağış yaxsa olacaq, yağmadısa olacaq. Yəni, risk böyükdür orada. Buna görə də həmin dağlıq və dağətəy yerlər üçün toxumlar seçilərkən ən çox ona üstünlük verilir ki, həmin toxum quraqlıq şəraitinə nə dərəcədə dözümlüdür. Yəni, onu biz hansısa bir şqala üzrə götürsək, quraqlığa dözümlük dərəcəsi şqala üzrə götürsək, ən yüksək balla dözümlük dərəcəsi olan toxumlar seçilir ki, bəli, bunlar dağlıq və dağətəy yerlərdə əkiləcəkdir. Təbii ki, bunlarda mən sayardım, bir neçə toxum növlərini sayardım icazənizlə. Yəni, ən çox quraqlıq şəraitində davamlı olan, yəni dağətəy yerlər üçün uyğun olan toxumlardan, buğda toxumlarından mən deyərdim ki, misal, Qobustan sortu həqiqətən fermerlər tərəfi, toxumçular tərəfindən çox sevilir. Çünki quraqlar çox davamlıdır. Dağlıq yerlərdə əkilmək üçün çox uyğun bir toxumdur. Bundan sonra Gönən sortu var ki, bu da çox həm boyu qısadır, həm tez yetişən sortdur. Sonra Dağdaş sortu var ki, bu da çox dedikcə dözümlü sortdur. Tale 38 sortu var ki, dağlıq şəraitdə özünü çox gözəl göstərir, yeri toxumlardan mən deyirəm. O ki, qaldı ki, xaricdən gətirilən toxumlardan, hansı ki, dağlıq yerlərdə əkilmək üçün uyğundur. Bunlardan mən deyərdim, notadır, kroşkadır,
Taniyadır, Pamiyatdır. Yəni bunlar həqiqətən özlərini çox gözəl göstərirlər dağlıq şəraitdə. Çünki Rusiyadan gətirilən toxumların özləri də belə deyək ki, çox da suvarılan sahələrdən olmur. Bilirik ki, Rusiya ərazisində yağışlar yəni lazım olan qədər təmin olunur. Yəni yağışlı ərazi sayılır və onlar dəmiyyə şəraitində əkilir. Buna görə də oradan gələn toxumlar da dağlıq və dağətəyi yerlər üçün çox uyğundur və bizim yerli toxumlardan da mən bayaq sadaladığım toxumlar da özünü, misal üçün, orada zirvə toxumu var, əkinçi 84 toxumu var, tali 38 toxum var ki, bunlar da dağlıq və dağətəyi zonalar üçün çox məqbuldur. O ki, qaldı ki, aran yerlərə, aran yerlərə əsasən əzəmətli 95 sortu və deməli digər sortlar. Məsəl üçün belə deyək ki, arpa toxumlarından mən deyərdim ki, Cəlləbad 19 sortu, Qarabağ 22 sortu, Qarabağ 33 sortu. Bunlar da həqiqətən çox yaxşı sortlardır. Cəlləbad məsəl üçün 19 arpa sortu mən deyərdim ki, dağlıq yerlərdə həqiqətən də çox gözəl məhsul verir, çünki çox davamlıdır. Və digər o sortlar ki, bəyaqlarsın, mən sadaladım ki, yəni Rusiyadan gələn toxumlardan, oradan Moskviç var, Pamyat var, Nota var, Kroşka var, Krasnodar 99 var, Tanya var. Başqa toxumlar isə, yəni həqiqətən də aran yerləri üçün çox məlumdur.